Təmiz hava həyatın əsası, yəni təməlidir. Hər bir insan təmiz bir yerdə əyləşib hava qəbul etmək istəyir. Amma təəssüf ki, bunu hər kəs edə bilmir. Məsələn, Zığ qəsəbəsinin sakinləri. O boyda qəsəbənin cəmi bir istirahət yeri. Parkı var, o da bərbad vəziyyətdədir. Suraxanı rayonu Zığ qəsəbəsi Səcarət Həmidov küçəsinin yaxınlığında yerləşən parkdayıq. Sakinlərin sözlərinə görə burada quraşdırılan hər bir avadanlıq onlar tərəfindən qustar üsulla quraşdırılıb və tələbləri bundan ibarətdir ki, yaxın günlərdə bura abadlaşdırılsın. Avadanlıq və atraksiyonlardan əvvəl bir məsələyə diqqət yetirək. Ərazidəki peyin yığınına və bu kütlədən ətrafa yayılan rayhədən. Bir tərəfdə inəklərin izlərini görürük, digər tərəfdə isə ot duyan qoyunları. Çatışmayan bir şey var. Ot. Natəmiz olur ətraf mühit. Bir də ki, bu otlaqlar təmizlənsəydi, stadionumuzda da yəni, stadion kimi istifadə edə bilsəydi, yaxşı olardı. Bu məktəbdə 10 ildir artıq oxuyuram və 10 ildə heç bir dəyişiklik edilməmişdir. Stadionumuz gördüyünüz kimi bərbat haldadır. Sürüşkənə nəzər saldıqda burada yaşanan bədbəxt hadisələri təsəvvür etmək o qədər də çətin deyil. Təəssüf ki, bu ərazi qəsəbə sakinlərinin ailələri ilə birgə üst tutacağı asudə vaxtlarını keçirə biləcək yeganə yerdir. İcradan gəldilər, o nə deyirlər, o lahə cızdılar, nillər cızdılar, bizə də anlatdılar ki, bunlar hamısı abadlaşılacaq, bura düzəlinəcək, ürəyi istəyən kim olacaq. Heyvanları bıraxırlar bura. Baxmırlar, qapılara bax ki, bax o şeyi kateriyyəni Hoşandan gətiriblər. Zibirliyi atmışdılar, buradan götürüb qədib qoyublar bura. Məsələ ilə bağlı Suraxanı rayonu Zığ bələdiyyəsinə müraciət etdik. Parkın uçmuş zaborların təmiri, fasadının rənglənməsi, uşaqların asudə vaxtdan səmrəli istifadə etməsi üçün yerləncəklərin quraşdırılmışdır. İndi siz çəkiliş zamanı məlum oldu ki, orada uşaqların istifadə zamanı yerləncəklərdə qüsurlar var. Həmin qüsurlar da yaxın zamanlarda aradan qaldırılacaq. Belə çıxır ki, sakinlərin müraciəti əsasında ərazidə çəkiliş aparmasaydıq, qurumun vəziyyətdən heç xəbəri də olmayacaqdı. Bu bir yana. Digər tərəfdən, qurum rəsmisi dəfələrlə bizə bildirdi ki, sözü gedən ərazidə hissə-hissə mərhələlərlə abadlıq işləri aparılır. Ancaq necə deyərlər, bu meydan, bu da şeytan. Səbinə Şükürova, Atababa Vəliyev, İTV Xəbər.